Sağam fiza televiziyasının nifrində mən Tural İsmayilovun təqdimatında arxa plan efirdədir. Əbu gün çox maraqlı məsələyə toxunacağıq. Biraz ədəbiyyat tariximizə bir nəzər salacaq. Ümumiyyətlə xalqın ictimai fikrinin formalaşmasında çox böyük rol oynamış milli mətbuat tariximizi, milli düşüncə və ədəbiyyat tariximizin dəyərli dövrlərini nəzərdən keçirəcək və bu sahə ilə bağlı ümumiyyətlə Azərbaycanda çox yaxşı araşdırmalar, tədqiqatlar aparılır və mən də çalışıram ki, müxtəlif dövrlərdə Azərbaycanın düşüncə, fikir və ədəbiyyat tarixində rol oynamış dövrlərə, anlayışlara bir nəzər yetirib, əlbəttə ki Əziz şahsım mənim çox sevdiyim satira janrı haqqında da biraz danışmaq istəyirik. Çağdaş dövrdə mən belə düşünürəm ki, satiramızda ciddi problemlər var. Ümumiyyətlə bu janr hazırda öz tarixi dövründəki yüksəliş dövründəki təsirlər olsun ki, yaşamır. Bu və ya digər məsələləri bu gün arxa planda danışacağıq. Studiyamızın qonağı, tədqiqatçı Murat Həsənli. Murat bəxşərləriniz. Salam, xoş gəlmisiniz. Əlbəttə, biz satiradan danışaq. Bilirsiniz, anlayışın özünə müxtəlif şərtlər var. Qalıb bu ədəbiyyat şunasıdır, düşüncə adamları bir kənarda. Yəni çox ümumi yanaşma var da, hə, satirə öldürücü tənqid, nə bilim, gülüş hədəfinə çevrilən tənqid və sair. Necə izah edəli satirə nə deməkdir anlayış olaraq? Yəni daha yaxşı, daha geniş necə şərh eləmək olar? Satira ədəbiyyatın ə, ən unikal belə deyək, ə, bölmələrindən biridir, ən unikal hmm. janrlarından biridir. Çünki e, bu janr özünə məxsusluğunda elə bir şeylər var ki, başqa janrlarda onu tapmaq mümkün deyil. E, birincisi bu janr e, e, digər janrlardan fərqli olaraq təkcəbürlü janrdır. Təkcəbürlü. Bəli. Bu janrın arxasında böyük e, psixoloji, psix hətta psixososial həmlələr, yəni janr buna uyğundur. Psixososial həmlələrə uyğundur. Janr e, qətiyan qurucu janr deyil, dağıdıcı hmm. janırdır. E, yəni bu janrın xüsusiyyətləridir. E, janrın arxasında fəlsəfə var. Hətta yəni bunun fəlsəfəsi tədqiqatçılar Aristotelə qədər aparırlar. E, Aristotelə qədər aparırlar və e, janr digər janrlara nisbətən daha tez populyar olur. Hmm. Məsələn, e, romanın populyar, populyarlıq qazanmağı hər hansı bir satirik e, əsərin populyarlığından ə e, daha çətin başa gəlir. Amma e, bu janrın Azərbaycanda xüsusən də 19-20 əsr illikdə bu janr çox dəyərli əllərdə olub. Hı -hı. Ona görə də bu janr bizdə e, daha çox sevilir, bizə daha isti gəlir. O deyir sizə bizdə daha çox sevilir. Yəni bəli. kimlərə nəzərən bizdə daha çox sevilir? Məsəl üçün götürək e, İrana, Hı -hı. Rusiyaya Gürcüstan. Hmm. Oradakı ədəbi mühitdəki satira anlayışı tam fərqlidir. Düzdür, satira belə deyək, e, bu günləri qarşımıza kaps kimi də çıxır. Karikatura kimi, karikatura kimi çıxır, müxtəlif videolarda çıxır. E, sadəcə olaraq e, həmin dövrün 19-20 əsrlərindəki ictimai-siyasi durum və Azərbaycan ziyalılarının bu duruma adekvat hərəkətlərində satiradan istifadəsi onu Azərbaycanda dəyərləndirir. Məsələ budur. Hı. Azərbaycan ədəbiyyatı üçün satira önəmlidir. Plus da ki, Azərbaycanda bir çox ilklər satira janrının adı ilə bağlıdır. Məsələn, Molla Nasraddin təbii bir məktəbdir, bir mətbəx məktəbidir. Doğrudurmu? Eyni zamanda Molla Nasraddini ədəbi məktəb kimi qəbul edənlər də var. Hı. Bunun paralelində satira haqqında əslində bir çox insanlar fikirləyiblər. Məsələn, Immanuel Kantın bu barədə satira janrı haqqında fikirləri var. İnqilabı əhval-ruhiyyənin Lelnin bu barədə fikirləri var satira janrı haqqında. Və daha çox bu günləri tədqiqatçılar satira janrının insanda yaratdığı ki, o xüsusi Hı -hı. psixoloji əhval-ruhiyyə var. Bu daha çox Sigmund Freudin zarafat və Onun şuraltı ilə əlaqələri əsərində daha dəqiq ifadə olunur. Məsəbəb biraz o çox maraqlı bir əsərdir adına çək çünki biz də ümumiyyətlə Freud haqqında danışanda daha çox onun psixoanalitikasını tədris edirəm. İndi mən başa düşürəm, tutaqsa psixologiya tələbələrinə daha çox psixoanalitika və yaxud da neofreidistlər, Fromm və digərlərini tədris edirlər, amma o danışdığınız əsərlə bağlı biraz bizdə ümumiyyətlə hesab eləyirəm ki, ictimai bilici aşağı səviyyədədir. Freud orada nəyi anlatmaq istəyirdi? Freud bir, birinci zarafatın belə deyildi loro dildə deyib daha belə bir obrazıdır. Buyur. Zarafatın kifayət qədər zarafattan kənar mövzu olduğunu izah eləməyə çalışır. Çünki e, zarafat insanda psixoloji bir boşalma yaradır. E, bir e, hətta bunun neyro tərəfində araşdıran mənim, həkimlər mənim. də olub. Bir xüsusi əhval-ruhiyyə yaradır. Və həmin əhval-ruhiyyədə insan psixologiyasını manipulyasiya etmək daha rahat olur. Freud bunu deyir. Və Freud e, orada izah eləməyə çalışır ki, Iı, daha çox dəyərlər üzərindən, məsələn, oturmuş və fayda verən bu cür halb ki dəyər o. No. Dəyərlər üzərindən zarafat çox təhlükəlidir. Freud bunu başdan ayağa izah edir. Mm. Digər tərəfdən, o dediyiniz psixoanalitik tərəfdən ki, satiranın, gülüşün, çox ki tənqidi oxuyan, qəbul, o informasiyanı qəbul edən insan hansı psixoloji məsələlərdən gedir? Məsəl üçün Freudə görə zarafatlar o kitabda iki yerə ayrılır. Ümumi daha çox ayrılmalar var da, ümumən iki yerə ayrılır. 1 mm. Ümumi zarafatlar, halbuki biz e, məsəl üçün tutaq ki, bədii əsərdir, ümumi bir satirik məsələ var, tənqid var. Biz onu oxuyuruq və hamıda bir e, gülüş yaranır, e, bir psixoloji rahatlıq yaranır və burada heç kim incimir. Bu Freudə görə daha belə məqbuldur. Amma bir də var, meylli, yəni tendensional zarafatlar. Halbuki tendensional zarafatlarda konkret hədəf var konkret mövzusu var, obyekt var və ona üst, onun üstünə hücum və aşağılanma var. Və o orada izah eləyir ki, tendensiyonal zarafatın mövzusu həmin insanın şuraltından və şuraltı travmalarından xəbər verir. Hı -hı. Yəni bu Freydə görə biz bu günləri Sabirin Yaradıcılığındakı tənqid hədəflərini götürək. Çünki maarifçi realizmdə tənqiddir realizmi idi. Tənqiddir realizmi tərəfindən Freydin nəzəriyyəsini bura tətbiq eləyək. Həmin insanların biz şuraaltı travmalarını və əslində travmalardan zəyədə onların necə böyük insan olduğunu görəcəyik. Aydın da, bəs e, Murad bəy, o sizin ikinci vurğuladığınız tendensiyana zarafatdır. Birincini satira saymaq olar, o daha yumşaq təsirə malikdir. Bəli, elədirsə, satira. Zarafat elə bir şey satiranın xammalıdır, qayəsidir, tərkibinin Hı -hı. əsasıdır. Paşalar sizə satira mən bununla bağlı özümündə düşüncələrim var. Məsələn, satirada niyə bizim ə, cəmiyyət qorxur, çəkinir? Mən bir köşe yazısı da yazmışdım bununla bağlı. Yəni ə, bir tərəfdən bəzən çox lağlağı, yəni çox primitiv, hədsiz ə, başqasının təhqiri üzərinə köklənmiş, çox bəsit Bələdiyyət də günüş anlayışını trend eləməyə çalışırlar və özü də bu təkcə sosial şəbəkələrdə olan bir təhlükə deyil. Bizim köşe yazarlarımız, publisistlərimizdə bu təhlükəli tendensiya var. Amma digər tərəfdən biz görürük ki, satira o sizin dediyiniz var ya dəyərli Qızıləllərdə idi. Amma indi satira ümumiyyətlə əllərdə görünmür sanki. Yəni o primitiv gülüshü satiradan insanların necə ayrsınlar? Satiradan onun birinci mövzularına görə və tənqid obyektinə görə ayırmaq lazımdır. Birincisi, başdan vurğula, tədqiqatçılar qəbul edirlər ki, satira təkcəbürlüy janrıydı. Bu bir məna aldı. Yəni bu barədə onlarla monoqrafiya və, və doktorluq dissertasiyaları var. Bu heç, yəni mübahisəli deyil. Yəni mübahisə açanda Tabii. bunun əsasını verməlidir. Hı. İkincisi, bu janrı dağıdıcı janr kimi qəbul edənlər var. Əgərləri biz ciddi bir şey Gülüş hədəfinə qoyublarsa, artıq cəmiyyət önünə çəkinməlidir və o, o mövzuları qətiyan aktuallaşdırmalıdır. Çünki psixoloq olaraq gülüş hədəfində olan mövzunun içində insan özünü görmək istəmir. Çünki yəni. digər tərəfdə onun qeyri-ciddiliyi artır. Hı -hı. Tənqid olunanın qeyri-ciddiliyi. Çünki artıq o gülüş hədəfi də axı bizdə də bir söz var, məsələn, özü cəməta güldürmə, özü insanları güldürmə. Bax bu oradan doğan sözdür. Primitivliyin əlbəttə ki, bunun ayrılmağın yolu odur ki, əgər tutaq ki, Sabirin tənqidində cəhalət vardsa, Sənin tənqidində tutaq ki, din xadimləri vardsa, bu əlbəttə ki, aydın məsələdir ki, bu neqativ dəyərləri dağıdırdı. Hı. Amma yox, bu günləri, məsələn, amma yəni orada dünümləşmiş din xadimləri deyildi da. Təkdə sözsüz ki, sözsüz ha. ki, bu aydın məsələ idi. Çünki Sabirin özünün mərsiyələri, bu var da fikirləri var ki, yəni Sabir haqqında aydın bir təsəvvür yaradır. Bunu ayırmaqın ən yaxşısı o, dediyim kimi, tənqid hədəfində nə var? Əgər bu günləri satiranın mövzusu, tutaq ki, elma adam olubsa, tutaq ki, ciddi bir elma adam olubsa, bu artıq qəbul olunan bir şeydir olmamalıdır. Satiranın mövzusu Azərbaycan xalqını irəliyə çəkən, formalaşdıran, xalqın lokomotivi olan dəyərlər olubsa, artıq bundan imtina eləmə. Çünki bu öz üzərində böyük bir təhdidkədir. İnsanlar ehtiyatlı olmalıdılar və bəzən belə deyildi, gününcə şeyi də seçməlidirlər. Çünki sonda bu dəyərin körləşməsi, gözdən düşməsi ola bilər. Əmran bəy, bu satira ilə bağlı məsələdə düşündürücü bir məqam gəlir. Məsələn, bizdə artıq klişe halını gəlmiş bir ifadə var və burada audiovizual medianızda, çap medianızda çox böyük fəallıq göstərir qədər verin. Hə, tənqidlə təhqiri qarışdırmaq olmaz. Təhqir elir, adam özü təhqir elir, amma özünə gələn ən kiçik bir tənqidə qarşı belə tənqid təhqir deyil məsələsini ortaya qoyur. Bəs yaradıcı adamlar, yazarlar, bu o satira bir qədər təhlükəli. O tənqidlə təhqir arasındakı keçiddə. O satiradan ona görəm çəkinirlər ki, o təhlükədir. Çünki satira o sərhədləri müəyyənləşdirə bilmir, yoxsa necə? Əlbəttə ki, satira dediyim kimi 19-cu, 20-ci əsrlikdə bizim haliimiz onda idi ki bu janr böyük insanların əllərində idi. Kimlərdə olub Seydəzim Şirvanidə, Sabirdə, Molla Nasreddində və s. E, Təqdir əlbəttə ki, qəbul olunan bir şey deyil, yəni bunu edən insanın özünün hətta kiçikliyinə dəlalet edir. Hı. Tənqid isə obyektiv olmalıdır əsaslandırılmış olmalıdı. Sadəcə xoşum gəlmir, tənqid edirəm, bu qəbul olunan bir şey deyil. Yəni indi orda satira e, belə deyək də, indi bizim yazarların satiradan qaçmağının səbəbi həm də o nüansdırmı, kötənqidlə tənqid arasındakı keçidi mənəlləşdirə bilmirlər. E, birincisi satira o vaxtı uğurla alınır ki, bunu fəlsəfi və psixoloji səhiyyətdən əsaslandırırlar tədqiqatla. Satira o vaxtı uğurla alınır ki, satirik tənqid deyəydi belə deyək. O vaxtı vurğulu alınır ki, bunu ediyən insan tənqid etdiyi situasiyadan və ya şəxslərdən mənəvi və psixoloji və ya ən azı intellektual cəhətdən yuxarıda dayanmalıdır. Əgər o insan o cəhətdən aşağıdırsa, burada e, bayağlıq yaranır. Gülüşün bayağlığı yaranır. Və əlbəttə ki, yazarların 1-incisi də satira böyük istedad tələb edir. Kreativlik tələb edir, yaradıcılıq dili bilicisi tələb edir. Tələb əlbəttə edir. ki, yaradıcılıq tələb edir və təsəvvür edin ki, bir nümunə verəcəyəm sizə. Tutaq ki, Mola nəsrət jurnalında məsəl üçün Shmerlinqin çəkdiyi karikaturalar var idi. Hətta üz qabığının karikaturasını o çəkmişdi. O Shmerlinq rus dilini çox zəif bilirdi, Azərbaycan dilini ümumiyyətlə bilmirdi. Və o adam Sabirin şeirlərinə kaykatura çəkir. Mm. Bu onun necəsi izahı olur və duyur. Deməli, gör Sabirin yaradıcılığı hansı hədd idi ki, hansı dərəcədə aydın idi ki, o əsəri canlandıra bilirdi. Mm. Deməli, burada belə bir istedad lazımdı da, düzdürmü? Mm. Bu istedad yoxdur. Çox zəyifdir, mən görə bilmirəm. Yəni hal bəli, hal-hazırda çox zəyifdir. E, xüsusən də nəzmdə, yəni bunu şeirlə ifadəsi. Valid məsələn baba Pünhan var idi. E, məsələn o tut ki, mövcud cəmiyyət üzərində tənqidlər aparırdı. Mövzu tutaq ki, cəmiyyətin eybəcərlikləri üzərindən tənqidlər aparırdı. E, E, satira yaradıcılıq istəyir, ciddi yaradıcı qabiliyyət də istəyir. Tam Murad bəy, baxın, indi satira üçün meydan həm də APD e, deyəndə bu sosial şəbəkələrdə zənnəm amma e, sosial şəbəkələrdəki karikaturalar nə qədər ciddidir. Məsələn, bir qism ancaq siyasiləşibdir. E, xaricə köçmüş bir neçə dırnaq arası karikaturist var, ancaq dövlətin və millətin dəyərlərini hədəf alır. Bəl. Adını çəkmək istəmirəm, bildiniz. Bir qismdə bəs et də yəni cəmiyyət cəmiyyət üçün o qədər aktual olmayan problematikalər üzərindən çəkirlər. Yəni indi çəkilən karikaturanı satiran bir alət hesab eləyə bilərikmi? Nəzəri olaraq sayla bilər, Hı -hı. amma ki bir e, belə deyək, tədqiqatçı üçün bir o qədər dəyərlidir. Hı -hı. E, səbəbi nə deyim, əgər bir məsələdə məzmun və mahiyyət əndəzən aşırsa, orada bayağılıq yaranır. Məzmun və mahiyyət üzərindən gedilirsə, onu ciddi Ciddi ədəbiyyatda janrın ortaya çıxarılan əsərin ciddiliyi nəyəndir? Məsələn, mən yazar eşitmişəm ki, deyir ki, satira ciddi janr deyil. Necə yəni ciddiliyi, ciddiliyin meyarı nədir? Nə Yaxşı yəni, sual verdim ki, ciddiliyin ölçüsü ha. nədir? Cavab verə bilmədi. Bədii əsərdə ciddiliyin ölçüsü onun ictimai, siyasi, psixoloji funksiyası ilə əlaqəlidir. Bu əsər iş görə bilib, yoxsa yox? Vasitə füzulat dərcisi deyir. Satirik dərci deyir ki, mən demirəm, satirə məsul verirəm. Füzulat dərçisi. Füzulat dərçisi cəmi 32 nömrə. 32 nömrə ilə mətbuat məktəbi yaradır. Deməli bu ciddi dərgi olub, çünki funksiyası olub. Molaləhəttinə qeyri-ciddi demək olar. Funksiyası haqqında doktorluq dissertasiyaları. Mənim də bir yaxşı mövzuyə gəldim. Təbii ki, mən füzatsı da siz Əlbəy Hüseinzadə də özümü kifayət qədər araşdıran və ümumiyyətlə füzatsılıq məktəbinə dərindən təhlil edən insanlardan birisiniz. Bir, bir balaca istərim, balaca bir ə, giriş eləyəm. Bu Bizim bəzi tədərcilər, mulla nəsrəddinçilər və füzatchılar sanki qarşı-qarşıya qarşı qoymağa çalışırlar. Bu, bu nə deməkdir ümumiyyətlə? Belə bir düzdü yanaşma var. Bu mövzuda yazılar, təhlillər də aparılıb. Birincisi, e, janr e, seçim etibarı ilə bu dərcilər bir-birindən fərqlənir. Albatta. Füzat Azərbaycan, e, belə deyək, intellektinin marka dəyəridir. A. Füzat Azərbaycan cəmiyyətinə Tolstoyu tanıdıb, Rusluğunu tanıdıb. Füzatda çox dəyərli insanlar olub. Azərbaycan tarixində rol oynamış, ədəbiyyatında rol oynamış, ictimai siyasət formalaşmasında rol oynamış böyük insanlar dayanıb. Füzat qurucu bir yol üstündə gedirdi. Bunun öz funksiyası var idi. Molla Nasrəddin daha çox fokuslanmışdı cəhalətə və aydın məsələ idi ki, belə deyək də, Füzatın da Tağıyev kimi sponsoru var idi, böy xeyriyyəçi. Mövcudiyyəti e, satirik belə deyək yol üstündən gedirdi və bu yolda da o cəmiyyətin belə deyək mənfi tərəflərini dağıdırdı. Cəmiyyət üçün mənfi olan düyü axı satira təkəbbür və və aydın məsələ idi ki, o elə insanlar orada olmalı idi ki, O təkəbbürün yuxarıdan aşağı baxması, tənqidin və lağlağında bu insanlar da ciddi qəbul olunmalıdı, yoxsa ortaya bayağılıq çıxardı. Hərəsinin özünə Özü. məxsus funksiyası var idi yəni, bu və bu qar qarşı-qarşıya qoyulur. Bəli, bunlar qarşı... parallel gedirdi. Bunlar parallel gedirdi. Alternativ saymaq olarmıb olar. Amma bunlar parallel gedirdi və parallel olaraq hər iki mətbu orqan Azərbaycan ədəbiyyatında, tarixində, mətbuatında öz vəzifəsini lazımi qədər yerinə yetirdi ki, hər iki ə dərci Azərbaycan məktəb yaradı. Bu kiçik bir məsələ. Bilirsiniz də ədəbiyyatda a. böyük şairələr var, amma məktəbi yoxdur. Yox, Güclü mətbuat qurumları olub, amma məktəb olmamı. Bu iki qurum məktəbi var, Füzulat məktəbi B var. Ola nisbətən. Bəli, əlbəttə ki, bəlkə də davamçılarını bəli, bəli. bəli Məhəmməd bəy, istəyirəm biraz da o satiradan danışdıq, tənqiddən danışdıq, amma bax mənim burada indi bəlkə məni deyəcəklər ki, sən sırf füzaçımız qeyndən yanaşırsan. Füzatda da məsələn o 20-ci əsrdə və ilə indinin özündə də bizim çağdaş füzat dərginizdə də, yəni tənqid belə deyim də mən həmişə demişəm ki, tənqid xalqına, dövlətinə sevgi üzərində qurulmalıdır. Heç o milli dəyərlərin, millətin arzularını əks etdirməmsə. Bəli. Bəli. O füzatın tənqiddəki dili daha rəvan idi da, amma belə deyək də indi sifr satiranın özü yəni Dilin sərtliyi idi mi? Biraz o həmin dövrdə bəlkə də Molla Nasreddin çilərləri, xüsusən o füzatçılarla qarşıdurmaya qoymaqə çalışanlar dil məsələsinə e, daha çox ilişirdilər də fokuslanırdılar da. Çünki füzatda e, xalqə sevgi israr olunurdu. Amma bütün o çatışmazlıqlar da tənqid olunurdu. Siz necə düşünürsüz? E, belə deyək, bu füzatla Molla Nasreddin parallelliyi Sovet dövründə dəbti idi. E, yəni bu məsələlər o dövrdə daha qabartılırdı. Ə düzdür, jurnallar arasında rəqabətin olması təbii idi. Burada yenə də deyirəm, hərənin öz tutduğu yolda məzmun və mahiyyət var idi. Heç bir dərcü özünün məzmunu və mahiyyətindən uzaqlaşmamışdı. Ona görə beləsinə davam elədi. Yəni parallellik aparmaq ə, paralel axımlardı bunlar. İki fərqli paralel axımlardı və bu Azərbaycan ədəbiyatının zənginliyi idi. Yəni monoton deyildi, düzdür, Sabirin də fyuzatda bir tarixçəsi var idi. Sabirin də Füzulat tətasubu məsəl üçün Molla Nasətində də bir tarixçəsi var. Bu o, o demək deyildi ki, e, belə idi. Sadəcə olaraq Füzulat cəmi 32 sayda çıxdı. Dilə qalsa, dilə qalsa Molla Nasətin xalq dilin idi. Füzulat daha dərin elmi dil idi. Füzatın elmi dili daha qabarıq idi. Dili rəwandır, sözünlə biraz razılaşa bilməyəcəm. Hı. Çünki e, təsəkkur orada elmi, e, ədəbi, bədii ifadələr və təbii ki, o dövrün intellektuaların aldığı təhsil dilindən əsas olaraq daha qəliz idi. Füzatın əksinə dili xalq dilində olan məsnəət idi Hı. və ona görə də e, belə deyildi, satışı, Məsələk, bu məsələn ki, bu dərcə öz-özünə dolandırmalıdır, bu gəlir əldə etməlidir satışının, e, belə deyim, monaşatın satışının və tirajının, fəaliyyətinin çoxluğu, onu xalq dilində və sadəcə gülüş şahnırında və orada da rəsmlərlə şey olması idi, e, yəni karikaturaların olması idi. Ha, yəni belə deyək ki, e, təbii ki, burada yenə deyirəm, hə. mən o tərəf tutmaq qarşıdurma bu tərəfləri deyiləm, bunların hər kəsi bizim canlı tarixlərimizdir, bizim ədəbi fikrimizin, milli fikrimizin formalaşmasında çox önəmli rol oynayır, amma e, yenə deyirəm, yəni burada daha ideoloji olaraq maarifçilik xəttinə xidmət ediyən və sizin də o söylədiniz də o intellektual ağırlıq fəlsəfə dərslisində idi. Bəli. Bu da təbii bir hal idi. Hər halda mən bəli. mən Bilmirəm siz nə qədər razılaşın. Yəni satira ümumiyyətlə ictimai fikrin sizə özünüzü söylüyürsüz, qurucu deyil, dağıdıcıdır. Tədqiqatçılan bir çox da deyil. O baxımdan mən hesab edirəm ki, o milli düşüncəyimizin formalaşması birbaşa fyuzyatsiyalıq xəttindən gələn bir ən əməlidir. Bəli, bəli, əvvəldən dedim ki, Azərbaycan intellektinin, Azərbaycan elminin bir marka dəyəridir. Mən. Marka dəyəridir, doğrudur. Yəni onun öz funksiyası vardı, bunun öz mən. funksiyası var idi və bu daha qurucu bir yol idi idi. Təşəkkür edirəm. Bir əlavəniz var, Murad bəy? Çox sağ olun, təşəkkür edirəm. Xatırladım ki, bu gün arxa planda qonağımız tədqiqatçı Murat Həsənli idi. Biz satiradan danışdıq və ümumiyyətlə Azərbaycan ictimai fikrinin formalaşmasında 20-ci əsrin əvvəllərindən bu yana davam edən əsas məktəblər üzərində, daha çox müzakirə edilən məsələlərə toxunduq. Satira çox həssas bir məsələdir. İndi Azərbaycan ədəbiyyatında buna cəhd etməyə çalışan ən yeni dövr yazarlarımız var, amma Facebook sosial şəbəkəsində xalqın dəyərlərini və inanclarını təhqir etmək satira deyil, bayaq bizim qonağımız bizim söylədiyi kimi primitivlik, satira kimi çətin və eyni zamanda cəsur bir ədəbi janrı heç vaxt gözdən sala bilməz. Ona görə öz primitivliyinizi çalışın ədəbi janrlarla pərdələməyin. Sağ olun, salamat qalın.